Və bütün dinləyicilərimizi salamlayaq. Allahın xeyri, bərəkəti, bol ruzusu evlərindən əksik olmasın. Həqiqətən gözəl günləri yaşayırıq. Oruç tutmağa başladığımız günlərdə də Rəbbimizə çox şükürlər olsun. Havalar çox sərin keçir. Oruçlanan çox, çox belə necə deyəm, rahat oruca başladıqlarını deyirlər. Bu da Rəbbimizin bir lütfüdür, kərəmidir, rəhmətidir. Həqiqətən də gözəl günlərdə yaşayırıq. Gözəl, dəyərli, həyatımızın ən anlamlı günlərini keçiririk. O da Ramazan günləridir. Əlbəttə ki, Ramazan Allahın rəhmət ayıdır bizlərə göndərib. Rəhmət ayında bizlərə bu ayı yaşamağı bizlərə nəsib eləyib. Ona görə də Rəbbimizə çoxlu şükürlər olsun. Gəlin biz də bu gözəl ayda Rəbbimizin o gözəl qonağını küstürməyək, gözəl davranaq, oruclarla, ibadətlərlə, dualarla və həmin gözəl ay Allah dərgahında, Allah yanında bizlər üçün şahid olsun. Ey Rəbbimiz, sən bizləri həqiqətən də öz dərgahında Ramazanı sevənlərdən yaz və Ramazan ayını bizlər üçün şahid eylə. Və Rəbbimizin bu nemətlərinə qarşı həqiqətən də bizlər nə edirik? Uca Allahın əzəmətini qəriblərimizə yerləşibmi? Allahın əzəmətini bilsən, bilsə insan qəlbi titrəyər, Rəbbinə tərəf qoşar, gözləri dolar. Çünki Allahdan əzəmətli heç bir şey yoxdur. Ən qüdrətli, bütün kainata baxmaq kifayət deyilmi? İnsaflı insan uca Allahın əzəmətini görmürmü? Və mə qadarullah həqqə qadri və l-arda cəmiən bi qabdətiyə yəvməl qiyamə. İnsanlar isə deyir, Allahın həqiqətən haqqı ilə haqqını vermədilər. Allah tala göyləri və göyləri öz əlində tutacaq qiyamət günü. Bu əzəmət sahibi bəndləri üzərinə düşən uca Allahın əzəmətli olduğunu bildiyi üçün hörmətini Allaha qarşı artırmalıdır. Hörmət həmişə dildə olmur. Uca Allahı necə əzəmətləşdirək? Bu ucalığa qarşı necə olmalıyıq? Əlbəttə ki, Peyğəmbərimizdən soruşanda deyir ki, فَعَذِّمُ ف۪يهِ رَبْ رُكِيَ gedin və rüküdə uca Allahı əzəmətli olduğunu dilinizlə təsdiqləyin, Subhanallahil azim deyin, həqiqətən o uca Allah pakdır, əzəmətlidir. Əzəməti önündə bütün kainat boyun əymişdir. Ey aciz insan, sən boyun əyməyəcəksənmi? Uca Allahın bu adı ilə yaşamayacaqsanmı? Uca Allahın əzəmətinin ləzzətini qəlbinə salmayacaqsanmı? Vəhvəl qahiru fəvqə ibədi, vəhvəl həkimul xəbir, bəndələri üzərində hakimi mütləqdir o, o hikmət sahibidir, hər şeydən xəbərdardır, əl-qahhardır. Qəlbində bunu hiss etsən, qəlbin yumşalar, ayaqların titrəyər, bədənin səni ona səcdəyə aparar, alnını yerə qoyduğun üçün bədənin rahat olar, sevinər, çünki sən əl-azim, əzəmətli, əl-qahhar, hakim mütləq olan uca Allaha səcdə edirsən. Çünki sən azim olan uca Allaha boyun əymisən, onun əzəmətinin önündə diz çökmüsən, alnını səcdəyə qoymusan. Sanki dilin demək istəyir ki, ey uca Rəbbim, bütün kainat sənin əzəmətinin önündə boyun əyib, göylər və yerlər boyun əyib, özü də istəyərək, könüllü surətdə, uca Allah'ta buyurur Quran-ı Kerimdə, Fussilət surəsində, Ətiyə tav'an əv kərhan qalətə ətəynə ta'in, istər-istəməz, könüllü və ya könülsü olaraq itayətə gəlin. Göylər və yerlər dedilər ki, ey Rəbbimiz, könüllü olaraq biz sənə itayət edirik. Hər bir şey uca Allaha itayət edər. Bütün kainat ona boyun əymişdir. Mülkündə ona boyun əyməyən bir şey yoxdur. Ona görə də buyurur ki, Yəvməhum bərizun, insanlar Allah dərgahına gedəcəklər qiyamət günü. Allah heç nə gizli qalmaz və deyəcək, Limənil mülkül yom, bütün bugün mülk sahibi kimdir? Lilləhil vahidil qahhar, hər şeyin sahibi tək, uca Allah. Onun qahhar olduğunu bildin, bəs hanı ona qulluğumuz, boyun əyməyimiz, onun əzəməti önündə acizliyimizi etiraf etməyimiz, onun əzəməti altında qorumağa ehtiyacımız yoxdurmu? Bu qədər özümüzdən arxayınıqmı? Özümüzdən razıyıqmı? Bu kainat onun əzəmətinin təcəllisi deyilmi? Əl-Qahhar,
göylər və yerlər ona boyun əyib. Hanı bəs bizim səcdəmiz? Hansı ki namazla uca Allahın əzəmətinə boyun əyilir, onun özünün önündə diz çökülür. Uca Allahın bizim namazımıza ehtiyacı yoxdur, özümüz üçündür. İnsan səcdə ilə uca Allahın əzəməti önündə aciz olduğunu, uca Allaha möhtac olduğunu bildirir. İnsan səcdəsi ilə deyir ki, ey Allahım, bütün kainat, məndən də böyük məxluqlar, dağlar, göylər, hamı sənə boyun əyir. Özü də könüllü surətdə, mən sənin aciz qulun nə üçün sənə boyun əyməyim? Axı mən onlardan da daha zəifəm. Xəstələndə ay, vay, nə oldu? İniti səslərim kəsilmir, çarəsiz qalıram. Mən çarəsiz bəndən necə olar ki, sənin əzəmətinə boyun əyməyim? Səcdə, gündə 5 dəfə uca Allaha aciz olduğunu etiraf edirsən səcdə ilə, uca Allahla söhbət edirsən, uca Allah önündə ona müti olduğunu etiraf edirsən. Sən səcdənlə bütün məxluqatdan Allah yanında daha dəyərli olursan. Uca Allah sənə nəzər salır, səninlə mələklər önündə fəxr edir. Baxın, o səcdəni biz layiqincə yerinə yetirirmi? Gün ərzində 5 dəfə onun huzuruna çıxırsan. Düşün, evində namaz qıldığın yer uca Allaha ən yaxın olan yerdir. Sənin evində uca Allahla söhbət edilir. Çünki Peyğəmbərimiz buyurur ki, As-salatu münacatun, namaz Allahla danışıqdır. Sən evindən 7 səmanın üstündə, ərşin üstünə nur yüksəlir. Sənin evindən uca Allahla danışıq sədaları yüksəlir. Bu xeyirdən özünün, ailəni, övladlarını necə məhrum edə bilərsən? Bundan böyük gözəllik, xoşbəxtlik ola bilərmi? Çünki bir insan namaza durduğu zaman uca Allah-u Teala deyər, qasamtu salətə beyni və beyni əbdi, namazı öz bəndəmlə iki yerə böldüm. İzə qaləl əbdu, bəndə desə ki, əlhəmdülilləhi rabbil aləmin, aləmlərin Rəbbi olan uca Allah həmdi sənəl olsun, Allah-u Teala deyə ki, qulum mənə həmd elədi. Və deyəndə ki, Ər-Rəhmən Rəhim, qulum mənə təşəkkür elədi. Desə ki, Məliki Yevmiddin, qiyamət günün sahibi, uca Allah deyər ki, qulum şanımı uca tutdu. Ondan sonra desə ki, İyyəkə nə'budu və İyyəkə nəstə'in, biz sənə ibadət edirik, səndən yardım diləyirik. Uca Allah deyər ki, bu qulumla mənim aramda olan bir şey, quluma istədiyini indi verirəm. Görün, namaz Allahla, uca Allahla insan arasında bir danışıqdır. İnsan bunu evindən necə əksik edə bilər? Evimizdən nuru əksik etmək olarmı? Namaz bütün sıxıntıların açarı, qəlbin fərəhi, sevincidir. Çünki o alın uca Allahın əzəməti qarşısında boyun əyir. O alın necə də nurlu olmasın? O üz necə də nurlu olmasın? Namaz qılınan evlərdən səmaya nur yüksəlir. Gəlin evlərimizdən nuru əksik etməyək, nuru söndürməyək. O elə nurdur ki, onun bərəkətindən övladlarımıza da xeyir görər. Bir valideyn həmişə övladının xoşbəxtliyini istəyir, çalışır, əziyyət çəkir. Uca Allahın səcdədə insana verdiyi nuru gəlin söndürməyək. Bugündən namazlara başlayaq. Namazı bilməyən bunu eşidəndən sonra alnı səcdəyə qoysun, ağlayaraq dua etsin. Ey Rəbbim, mən sənin əzəmətinə boyun əydim. Məni namazdan məhrum eləmə, namazı mənə sevdir. Alnımızı səcdəyə qoyub, uca Allah onun əzəməti önündə boyun əyib. Dualar edək. İnsanın bədəndə ən şərəfli yer olan səcdə yeri alnıdır, alnımızdır. Ona görə də uca Allah ən şərəfli üzvü insanın alnı ilə ona səcdəyə qoyub dua etməsini istəyir. Qəlbdə bir qaranlıq vardır. Onu ancaq Allaha tərəf yönətməklə yox etmək olar. Qəlbdə bir vəhşət vardır. Onu ancaq təklikdə Allah ilə, ünsiyyətlə aradan qaldırmaq olar. Qəlbdə bir hüzün vardır. Onu ancaq Allahı tanımaq, sevinci və səadəti ilə, bu gözəl münasibətlə aradan qaldırmaq olar. Qəlbdə bir həyəcan vardır. Onu ancaq Allaha sığınmaqla aradan qaldırmaq olar. Qəlbdə bir həsrət vardır. Yanğısı vardır. Onu ancaq Allahın əmri, qadağası və qəzabı qədəri ilə razılaşmaq və onunla görüşəcəyi günə qədər səbr etməklə söndürmək olar. Bu dünyada uca Allahın hüzurunda dur ki, axirətdə də uzun müddət duranda
dünyada iken duruşun ve o secdenlə uca Allah səni xatırlasın. Gözəl bir söz var, deyir ki, bir insan üçün iki duruş vardır. Birinci namaza durduğu zaman uca Allahın huzurunda durması, ikincisi isə ahirətdə Allahın huzurunda durması. Kim birinci duruşu yerinə yetirərsə, gözəlləşdirərsə, ikinci duruşu rahat olar. Ona görə də gəlin evlərimizdən bu gözəl nuru söndürməyək. Bu nuru daha da çoxaldaq Ramazan ayında. Gəlin səcdəyə qapılaq. Uca Allah Taalaya çoxlu dualar edək. Çünki namaz nurdur. Üzündə nur, həyatında nur, ailəndə nur, qəbrində nur, qəlbində nur. Bu dünyada ikən indidən axirət üçün nur topla. Qaranlıq zülmət qəbrini indidən nurlandır. Nə gözəldir ki, insan səhərinə namazla başlayır. Yəni, səhər namazından başlayır. Allah ondan razı qalır. Allah onun ruhuna bərəkət verir və Allahın qoruması altında olur. Düşün, səhər başlayanda namazla gününü başlayırsan. Allah səni qoruması altına alır. O gün Allahın qoruması ilə başlayır. Allahın sevgisinə bax. Vəd edir ki, səni qoruyacaq. Belə gözəl Rəbbimiz və onun vədi süperkəndən qoruması altına alır insanı. Onu görə namazlar ibadətlərin zirvəsidir. Xüsusilə səhər namazı bütün namazların tacıdır. Və düşünün, bir namazı mən dedim, səhər namazı. Allahı görmək üçün ən böyük səbəblərdən birisidir ahirətdə. Peyğəmbərimiz bir gün aylı gecədə ay tərtəmiz görsənəndə deyir ki, yanında olanlara, siz deyir, bu ay necə deyir, təmiz görürsünüz, görməkdə çətinlik çəkmirsiniz, Rəbbinizi də belə formada, yəni gözəl şəkildə görəcəksiniz, görməkdə heç bir çətinlik çəkmədən görəcəksiniz. Və sonra bu ayəni oxudu, vasabbih bihamdi rabbik, Rəbbinə həmdi sənalar elə, qablə tulu'u şəmsi və qabləl qurub, günəş çıxmadan öncə və günəş batmadan öncə. Yəni namazlara qalx. Namazlar uca Allahdan görüşəndə onu görmək üçün bir səbəbdir. Ona görə də görsən ki, namazda çətinlik çəkirsən namaza qalxarkən, bil ki, qəlbində problem var. Amma görsən ki, namaza qalxarkən rahatlıq hiss edirsən, sevinirsən, sevinç gəlir, bu sənin imanının yaxşı olmasına dəlalətdir. Dünya həyatı haqqında düşünənlər üçün dünya bax budur. Min ey şeyin xalaqa, qoy baxıb görsün, Allah onu nədən yaradıb, Rəbbimiz buyurub. Min nutfətin xaləqəhu fəqaddara, Allah onu nütfədən yarattı və müəyyən şəkildə formalaşdırdı. Thumməssəbilə yəsara, sonra da onun yolunu asanlaşdırdı. Thummə əmətəhu fəəqbara, sonra onu öldürüb qəbrə yerləşdirdi. Bütün dünya bundan ibarətdir. Nədən yarandın nüftədən, nədən gəldin dünyaya, hara gəldin dünyaya, sonra ölüm, bax budur dünya həyatı. Bu həyatda səcdə yoxdursa, namaz yoxdursa, insanın Allah qatında nə dəyəri ola bilər? Onu görə gəlin, bugündən səcdələrimizi artıraq, namazlarımızı artıraq. Namaz qılmayandan, qıla bilməyənlər namazı öyrənsin. Səcdəyə getsin, ağlasın, uca Rəbbinə dua etsin. Ey Rəbbim, sən məni namaz qılanlardan elə. O nur ki, sən evində səcdə edirsən, o nurun başlanğıcı sənin səcdə yerin, sonu isə uca Allahın ərşinə qədər yüksəlir. O nurdur namaz. Gəlin bunu evlərimizdən əksik etməyək. Namaz ruzunu cəlb edər, salamatlığı qoruyar, insandan günahları uzaqlaşdırar, xəstəlikləri qovar, qəlbi gücləndirər, üzü ağ edər, nəfsi sevindirər, tənbəlliyi aradan qaldırar, əzaları gümrah edər, güclü davamlı edər, ruhu qidalandırar, qəlbi nurlandırır, neyməti qoruyar, fəlakəti uzaqlaşdırar, Rəhmana yaxınlaşdırar. Gəlin bu, gözəl bu namazdan, gözəl bir səcdədən özümüzü, ailəmizi, evimizi məhrum etməyək. Gəlin səcdəyə qapanaq, uca Allah Taalaya çoxlu dualar edək. Namaz haqqında söhbət edir. Həqiqətən Rəbbimizə səcdə etmək bu bir böyük bir nemətdir. Yəni, bir Rəbbini sevən, özünə müsəlman deyən heç zaman bunu unutmalı deyil. Düşünün,
səhər namazı biz dedi, misal çəkdi, yəni sadəcə biz başqa namazları demədi, sadəcə səhər namazını dedi. Səhər namazı deyir ki, bütün Allahın rəhmət qapılarının açarıdır. Səhər namazı. Yəni rəhmət qapılarını açırsan, bunu necə insan tərk edə bilər? Yəni səhər namazına qalxmaq. Onun ki, gözəl bir söz deyir ki, əgər istəyirsən ki, Allah Tealanın nemətləri sənə davamlı olsun, o zaman Allahın sevdiklərində də sən davamlı ol. Ona görə də namaz çox önəmlidir. Yəni, baxın, Peyğəmbərimiz bir gün Abu Zər Qıfəri gözəl bir söz deyir, radiyallahu anh, deyir ki, bir gün Peyğəmbərimiz lazım qış vaxtı çıxdı və ağacdan bir budağı götürdü. Və budağı sirkələdi, üzərindəki yarpaqlar töküldü. Və dedi ki, ey Abu Zər, dedim ki, ey Allah Rəsul, eşidirəm sizi. Dedik, bir müsəlman namaza qalxdığı zaman, o namaz qıldığı zaman, namaza davam etdiyi müddətdə onun da deyir, günahları deyir, tökülür. Necə ki, ağacdan indi yarpaqlar töküldü. Günahları ondan tökülüb gedər. Çünki namaz bir xeyirdir, bərəkətdir. Namazın çox faydaları var. Saymaqla qurtarmaq olmaz. Ona görə deyir ki, Allah Tealanın sizi təqib edən mələkləri vardır. Onlar gecə və gündüz sizi təqib edərlər. Onlar sübh namazında və bir də əsr namazında toplananlar. Və sonra deyir, Allaha qalxarlar. Və Allah Teala onlardan soruşar, qullarımı hansı halda tərk etdiniz? Onlar siz tərk etdiyində hansı haldaydı? Deyərlər ki, səhər getdiyimizə namaz qılırdılar, onları tərk etdiyimizdə də namaz qılırdılar. Mən sallə subhə və hu fi zimmətillə. Kim sübh namazını qılarsa, o Allahın qoruması altındadır. Ona görə Allahın qorumasına kim yaxın gələ bilər? Allahı sevən insan namazı heç zaman tərk etməz. Namazı vaxtı vaxtında qılar. Çünki namaz ruhun qidasıdır. Amma dünya insanlara o gözəl ibadəti unutturur. Dünya şeytanın sərxoş edici içkisidir. Kim ondan dadıb sərxoş olarsa, həmin şəxs yalnız ölülərin cərgəsində peşman olacaq ziyana uğrayanlar sırasında duranda ayılar. Ona görə də bir gün Hüzeyfənin yanına bir nəfər gəlib deyir ki, mən özümdən çox qorxuram, bəlkə münafiqlərdənəm. Hüzeyfə deyir ki, tək olduğun zaman namaz qılırsan mı? Deyir, bəli. Günah etdikdə isə bağışlama diləyirsən mi? Deyir, bəli. Deyir, get, sən deyir, münafiqlərdən deyilsən. Qəlbin daralır, müalicəsi var. İnsanın qəlbi elədir ki, orada Allah sevgisi yoxdursa, o bədəndə səcdə yoxdursa, bütün dünya nemətlərini də versən, o qəlbdən daralığı heç vaq edə bilməz. Qəlbin daralır, müalicəsi, Allah'ı zikr eylə və səcdə eylə. Allah-u Teala Quran-ı Kerimdə ayə indirir. وَلَقَدْ نَعْلَمُ أَنَّكَ يَضِيقُ صَدْرَكَ بِمَا يَقُولُونَ Ey Peyğəmbər, biz bilirik, sənin haqqında deyilən sözlərə görə sənin qəlbin daralır, sıxılır. Peyğəmbərimizə əziyyət verərdilər. فَسَبِّهْ بِحَمْدِ رَبِّكَ Sən Rəbbinə zikirlər eylə, təsbih eylə. وَكُمْ مِنَ السَّاجِدِن Səcdə edənlərdən ol. وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينَ Rəbbindən sənə yəqin, yəni ölüm gələnə qədər ibadət eylə. Çünki o qəlbdə olan sıxıntını ancaq Allahı anmaq və bu namaz neyniyər? Aradan qaldırar. Baxın, bunları düşün. فَخَرَجَ عَلَى قَوْمِهِ مِنَ الْمِحْرَابِ فَأَوْحَى إِلَيْهِمْ أَنْ سَبِّحُوا بُكْرَةً وَعَشِيَّ O mihrabdan öz qövmünün qarşısına çıxıb onlara işarə ilə başa saldı ki, səhər axşam Allaha təriflər deyin. Rəbbi onu yaxşı tərzdə qəbul etdi. Ona gözəl, onu gözəl bir bitki kimi yetişdirdi və onu Zəkəriyyə həval etdi. Zəkəriyyə hər dəfə onun yanına ibadətə daxil olduqda onun yanında ruzu olduğunu öyrəndi. Dedi, ey Məryəm, bu sənin üçün hardandır? Məryəm dedi, bu Allah tərəfindəndir. Həqiqətən Allah istədiyi kimsəyə hesabsız ruzu verir. O mehraba durub namaz qılarkən mələklər onu çağırdılar. Allah səni, Allah tərəfindən olan kəlməni təsdiq edən, qövmünün ağası, nəfsinə hakim və əməli salihlərdən bir peyğəmbər olacaq Yahya ilə müjdələyir. Duanın qəbul olub, istəklərinin verdiyi yeri sən hiss etdinmi? Nə idi o səcdə namaz? Yəni, bir insan düşünür ki, evladım olmur, sıxıntılar çəkir. Baxın, ayə açıq-aşkardır. Səcdədənlərdən ol.
Hissettin mi? Duanın kabul olup isteklerin verildiği yer. O da secde anıdır. İnnel lezine amenu ve amilu salihat seyec'alu rahmanu vidda. İman getirip yaxşı işler görenler için merhametli Allah qəriblərdə sevgi yaradacaqdır. Məryəm surəsində. Salih əməl edib Allah'a səcdə etdiyin zaman insanlar səninlə aranda qohumluq bağı olmasa belə onlar səni sevəcəklər. Çünki Rəhman səni sevib. Çünki Rəhman sənə sevgi verib. İnsanların sənə qarşı sevgi və nifrətin qaynağının nə olduğunu dərk etdinmi? Yenə də gəlir səcdə. Yəni Rəbbinə çoxlu səcdələr elə. Ona görə də bir müsəlman düşünün. Yəni mən namazlardan, səcdədən danışdım, o nurdan danışdım. O nurun ki başlanğıcı sənin səcdə anında evində, sonu isə Allahın ərşinə qədər yüksəlir. Allah təala bəzən elə namazlar vardı ki, yəni mən fərz namazlarını demirəm. Fərz namazı hər kəsin borcudur. Elə namaz var ki, Allah təala ona görə səninlə mələklər öndə fəxr edir. Bir mümin o səcdəgahı necə tərk edə bilər? Düşünün, bir insan gecə namazına qalxır, isti yatağını tərk edir, dəstəmaz alır. Uca Allah təala deyir, ona deyir, nəzər salar. Deyər ki, deyir, quluma baxın. Fərz buyurmadığım halda namaza qalxır. Fərz buyurmamışam. Yəni, müstəhəb namazdır. Və deyər mələklərə şahid olun, onu cənnətimə bəxş elədim. Yəni, namaz insanı görün hansı dərəcələrə. Çünki namaz nurdur. Bu nurumuzu söndürməyək. İnsan, hər bir kəs dünyasını dəyişib Allah dərgahına gedəcək. Düşünün, hər bir insan sonunda tək qalacaq. Amma hər bir insan düşün ki, bu həyatı tərk edəcək, gedəcək. Ailəsini, yaxınlarını, dostlarını, ən sevdiyi insanları. Düşün, bir gün gələcək. Sən hamını tərk edəcəksən. Hamı da səni tərk edəcək. Qəbirdə tək qalacaq günlərin. O gün namaz sənin yoldaşın olacaq. O zaman sıxıntı anın, tək tənha, ailəndən ayrı, heç kimsə yanında yox, səninlə yenə qalacaq sənin o namazındır. O gün üçün namaz qıl. Çünki insan qəbirə qoyulduğu zaman namazı onun baş üstündə olar. O gün ki tək sən, heç kimsə sənin yanında yox, yaxınların yox, evladların yox, dostun yox, sevdiklərin yox, tək, tənha, qaranlıq bir yerdə. Amma namaz sənin yanına gələcək. Namaz gələcək sənin yanına. Onun görə namazlarda səhlənkar olmayaq. Namazları vaxtı-vaxtında qılaq və namazı qılmayanlar da namazı yəni öyrənsinlər. Çünki namaz elə bir ibadətdir ki, elə bir sevgidir ki, elə bir rəhmətdir ki, o alın, o ləzzəti dadıbsa, alnını heç zaman səcdədən qaldırmaz. Heç zaman namazı tərk etməz. O alın ki, Allahla birbaşa söhbət edir. Ona görə də salihlərdən birisi ölüm anında axır nəfəslərini sayır. Ailəsi yanında, dostu yanında, evladları yanında göz yaş tökürlər. Bu an əzan eşidir. Axşam namaz olur. Əzan eşidəndə deyir ki, məni namaza aparın. Deyirlər, necə səni namaza aparaq? Can çəkişimi anında deyir ki, necə aparmayasınız? Axı Allah məni çağırır. Hayyə aləssalə, namaza tələs. Hayyə aləlfələ, xeyrə tələs. Deyir, aparın məni məscidə. O halında aparırlar məscidə. Namaza girir, alnını səcdəyə qoyur, səcdə dünyasını dəyişir. Səcdə halında. Çünki namazı çox sevirdi. Heç zaman o namazı tərk etməzdi. Salihlərdən birisi ölüm anında ağlayır. Deyirlər, səni ağladan nədir? Çünki sən ibadətdə hər zaman vaxtı-vaxtı ibadətləri qılan olmuşsan, zahidliklə tanınmışsan, təqva sahibi olmuşsan. Deyir ki, Allah'a and olsun ki, dünya üçün ağlamıram. Namaz üçün ağlayıram. Oruç üçün ağlayıram. Namaz qıla bilməyəcəm. Oruç da bilməyəcəm. Quran oxuya bilməyəcəm. Gör, nəyi düşünür? O qədər sevib.
Əbi Yazid Qureyş Rəqqaş olur sahihlərdən birisi. Ölüm anında ağlayır. Deyirlər, niyə ağlayırsan? Deyir ki, öz nəfsinə. Mən yusalləkə ya Yazidu izə mittə. Sən öləndən sonra kim namaz qılacaq? Kim oruc tutacaq? Kim günahların üçün bağışlanma diləyəcək? Sonra şəhadət kəlməsini gətirdi, dünyasını dəyişdi. Yəni, ölüm anındaykən o namazı fikirləşir. Çünki o səcdədə o ləzzəti dadıb, o gözəlliyi dadıb. Ona görə də namazı gəlin tərk etməyək, namazı tez-tez. Yəni, elə bir şeydir ki, bu, baxın, gözəl bir hədis var, deyir, mən qada iləl məscidi əvrahə, əəddəllahu ləhu fil cənnəti mənzilən. Kim bir insan məscidə gedərsə, Allah Taala ona cənnətə mənzil hazırlayar. Çünki nəyə görə? Evindən çıxıb məscidə getdiyi üçün, o getdiyi anda məscidə gedərkən, yoldaykən Allahın qonağı sayılır. Çünki səcdə etmək üçün gedir. Başqa şey üçün getmir. Allaha səcdə edəcək, alnını səcdəyə qoyacaq. Ona görə də deyir ki, baxın, bir insan لَا يُكْرَهُ لِقَى الْمَوْتِ اِلَّا مُرِيب ölümlə qarşılaşmağa ancaq səcdədən uzaq olan insan qorxar. Səcdə edən insan qorxmaz. Çünki nəyə görə? Ölüm insanı sevdiyinə yaxınlaşdırır. Onun sevdiyi kimdir? Uca Allah. Uca Allaha yaxınlaşdırır. Heç zaman qorxmaz. Ona görə də gəlin namazları tərk etməyək, namazları qılaq. Münacət. İnsan namazında görürsən ki, dua edir bir nəfər. İlahi, ey ilahım, in əzzəbtəni, sən mənə əzab versən, deməli mən əzaba layiqəm, amma sən deyir, əff etsən, sən həqiqətən də kərəm sahibsən. Baxın, insan etdiyi günahına görə sahabələrdən birisi buyurur, innəl əbdə ləyuhramız, ləyəznəbız zəmbə, etdiyi günahına görə namaz qılmaqdan, oruç tutmaqdan məhrum ola bilər. Gəlin, günahları tərk edək. Əgər bir bəndə təvazkar olarsa, Allah onun hikmətini qaldırar. Səcdə edən insan da əlbəttə təvazkar olar. Bir insan rükiyə getdiyi zaman artıq şeytan titrəməyə başlayar. Çünki uca Allaha səcdə edir. Uca Allahı yada salır. Baxın, Salman Farisin gözəl bir sözü var. Əs-salatu mikyalun, namaz deyir, tərəzidir, tərəzi. Fəmən vuffə vuffiyə ləhu, kim tərəzi ilə düz çəkərsə, əvəzi qarşılığı belə. Kim tərəzini də azaldarsa, az çəkərsə, bilin ki, tərəzidə az çəkənlər barəsində uca Allah buyurub ki, vaylun lil mutaffifin, tərəzidə aldadanlar, tərəzidə az çəkənlərə vail olsun. Yəni, namaz deyil, tərəzidir. Sanki namazda sən hər gün çəkilirsən. Ona görə də namazı gəlin vaxtı-vaxtında qılar. Baxın, kim deyir, gecə namazını uzadarsa, Allah Taala ahirətdə də onun duruşunu rahatlaşdırar. Peyğəmbərimiz buyurur, şübhəsiz ki, qiyamət günü bəndədən, nemətlərdən ilk soruşacağı namaz olacaq. Ona deyəcək Rəbbimiz, sənin bədənini sağlam etmədinmi və səni səhərin su ilə bəsləmədinmi? Qiyamət günü bir bəndə Allahın huzuruna gətiriləcək və uca Allah ona deyəcək, sənə qulaq, göz, mal, övlad vermədinmi? Həmçinin heyvanları və əkin yerlərini sənin ixtiyarına vermədinmi? Amma sən bununla bərabər məni unutdun. Bugün də mən səni unuduram. Bu dünyada səcdə ləzzətindən yaxşı heç nə ola bilməz. Gəlin, alınlarımızı səcdədən məhrum etməyək. Bədənimizi məhrum etməyək. İnsanın öz bədəninə yazığı gəlməlidir. Düşünün, o gün adının oxunduğu zaman, ey filankəs, hardadır o? Çıx Allahın qarşısına, soru-suala səni aparmaq üçün vəzifələndirilmiş mələklər gələr, səni Allaha yaxınlaşdırar. O gün üçün hazırlaşmısan mı? Səcdə sahibi olsan, sevinərsən. Bu alın dünyada uca, əzəmətli, kərəm sahibini unutmayıb, o gündə qiyamət günündə
Bu səcdə sahibi əlbəttə ki, unutulmaz. Hər bir kəs ölümü dadacaqdır. Bu ayə bütün bəşəriyyətə baş sağlığı verilib. Çünki yer üzərində elə bir insan yoxdur ki, onu ölüm haqlamasın. Hər kəs bu dəyərli və hikməti sözü unutmasın. Bilsin ki, hər bir insana bu ayə ilə baş sağlığı verilib. Heç kəsin baş sağlığının vaxtı gəlib, yəni hər kəsin baş sağlığının vaxtı gəlib çatacaqdır. O baş sağlığı üçün səcdə ilə hazırlaş, səcdə əhli ol. Ümmətimdən iki kişi var, Allah içi buyurur. Onlardan biri gecə duraraq dəstəmaz almağa gedir. Onun üzərində düyünlər vardır. Dəstəmaz alır, əllərini yuduqda bir düyün, üzünü yuduqda bir düyün, başına məscidlikdə bir düyün. Beləliklə düyünlər açılır. Uca və böyük Allah isə pərdə arxasında olanlara belə deyər mələklərə. Mənim bu quluma baxın. Özünü necə tərbiyə edir. Məndən istəyir. Qulum məndən nə istəyərsə, o da ona veriləcəkdir. Çox gözəl. Yəni, Allah Taala bir namaza duran insanın pərdə arxasından baxar, mələklər önündə fəxr edər. Baxın, Allah elçisi bir gün soruş sahabilər deyilə ki, bir gün namaz qıldıq. Gedən getdi, qalan qaldı. Yəni, axşam namazını qıldı. Allah elçisi tez, tələsik, təngi nəfəs halda vəziyyətdə gəldi məscidə. Müjdə, müjdə. Sizin Rəbbiniz səma qapılarından birini açdı. Mənim qullarıma baxın. Bir fərz namazını qıldılar, indi də o birisini gözləyirlər. Deyə sizinlə mələklər önündə öyünür. Yəni görün, namaz insanı hansı dərəcələrə, yüksəkliklərə aparır. Ona görə də uca Allah qiyamət günü belə deyəcəkdir. Mənim qonşularım hardadır? Mənim qonşularım hardadır? Mələklər, ey Rəbbimiz, sənə qonşu olmağa kimlər nail ola bilərlər? Uca Allah deyəcək, onlar məscidləri abad edənlərdir. Yəni o kəslər ki, səcdələri ilə məscidləri abad edənlərdir. Səcdələri ilə uca Allah'ı çox zikr etmək, səcd etmək üçün məscidə gedər, səcd edərlər. Uca Allahlar onları mənim qonşularım adlandırır. Rəbbimiz bizləri ona səcd etməkdən heç zaman məhrum etməsin. Səcdə etməyənlərə də bugündən səcdə etməyi, o səcdədə ikən o duanın ləzzətini, o Rəbbinlə danışığın ləzzətini almağı nəsib eləsin. Çünki namaz Allahla bir danışıqdır. Düşün ki, sənin evindən uca Allahla danışıq səsləri yüksəlir. Çoxlu suallar var Yaşar müəllim. Sualları götürək inşallah, sualları. Cavablayaq mı? Sonra söhbətimizi davam edərik. Baxaq görə dinləyicimiz nə yazır, dinləyicilərimizdən gələn mesajlarda nələr var. Maşallah bugün həddindən artıq mesajlar var. Allahın salamı olsun sizə deyir bir dinləyicimiz. Siz necə dualar edirsinizsə, biz də sizin dualarınıza qatılmağa çalışırıq. Ümumiyyətlə də sizə necə dua edəcəyimizi də bilmirik, Yaşar müəllim. Allah sizdən hər zaman razı olsun. Çox sağ olun. Sualım, namaz qılmayanlar Kəbəyə gedə bilərmi? Əlbəttə gedə bilər. Yəni, inşallah bəzən olur ki, mən özüm şəxsən bilirəm, yəni eşitmişəm. Gedib Kəbədə namaz öyrənib, nə gözəl. Yəni, başlanğıcı uca Rəbbinə səcdə etməsi, onu sevməsi, uca Allahın ona qəlbini açması, yəni səcdəni açması Kəbədə olub. Əlbəttə gedə bilər, qoy getsin, ziyarət etsin və orada gedəndə çox təsirlənəcək, görəcək ki, bütün insanlar, yəni dünyadan hər yerdə insanlar qibləyə bura tərəf dönürlər, sən isə Kəbənin önündə durmusan. Ay, nə gözəl. Yəni, insanın həqiqətən də həyatında çox təsir edir. Gedənlər var, belə namazı sonra da öyrəniblər. Namaz qılmayıb ziyarətə gedənlər var, danışanlar var, deyək, çox təsir edir. Həqiqətən orada bir o aura, o atmosfer insana çox təsir edir. Hamısı Kəbənin ətrafında dönür, duala edirlər. Birisi namaz qılır, birisi zikr eləyir. Və düşün ki, bütün dünyada nə qədər, dünyanın hər yerində nə qədər müsəlman varsa, namazında ora tərəf dönür, sən isə uca Allahın evinin qarşısında durmusan.
geçsin inşallah. Dua eylesin bizlere de orada. Allah isteyen herkese nasip eylesin inşallah. Salam, dastanamazsız niyet edip oruç tutmak olar mı dastanamaz olmadan? Bel olar yani, oruç tutan da dastanamaz vacib değil. Ümumiyyətlə belə bir şey yoxdur. Əlbəttə ki, orucla heç bir əlaqası yoxdur. Dastanamazsız da oruca başlaya bilər niyet edib. Deyir bir dinleyicimiz, 16 yaşı var, namaz qılıram deyir, lakin heç vaxt oruç tutmamışam, qan azlığından əziyyət çəkirəm, Ramazan qəzasını tuta bilmirəm, nə edə bilərəm, 10 acı yedizdirmişəm deyir, amma əslində deyir imkanım da yoxdur çoxda, nə edim yaşamam. İmkanı yoxdursa heç nə lazım deyil. Lə yükəllifullahu nəfsən illə usəhə. Uca Allah da insana gücü çatmadığı şeyi ondan tələb etməz, istəməz. Ona mükəlləf qılmaz. Çünki nəyə görə? Bu gücü çatmır. Qan azlığı bu orucu tutmaq üçün, yəni orucu tutmada azad olanlardan sayılır. Çünki qan azlığı var, daimi müalicə olunur. İmkanı varsa, imkanı olanda kasıbları doyuzursun, günbaşı yoxdursa heç bir şey ona düşmür. Ona görə də sıxılmasın, narahat olmasın. Uca Allah da o üzürlü sayılır və Rəbbimiz ona acil şifalar versin. İnşallah biz buradan dua edək. Çoxlu dualar edək. Dinləyicilərimiz də amin deyir. Rəbbimiz ona şifalar versin. Tezliklə inşallah şifa olsun və o problemdən, o xəstəlikdən uzaq olsun və sevinclə oruç tutsun inşallah. Bizi də yazar Allahın köməyi ilə. İnşallah. Salam, mənim borcum var. Oruç tuta bilərəm. Yəqin ki, oruç borcu nəzərdə tutur qəza. Yəni qəza orucunu əgər ümumiyyətlə belədir ki, yəni dinimizdə qəza orucu bir il ərzində, yəni gələn Ramazana qədər o borcu tutmaq lazımdır. Çünki bu sənin üzərində qalıb. Amma tutmamsan, bu Ramazan gəlibsə, artıq sən bu Ramazanı tutmasan, qəzanı tutmursan, onu səbəbsiz keçirdiyi və görə Rəbbinə tövbə elə. Uca Allah kərimdir, rəhimdir, latifdir, qullarını sevəndir, lütufkardır. Amma bu Ramazan çatıbsa, artıq sən bu Ramazanı tutmalısan. Salam deyir, müqəddəs Ramazanınız mübarək olsun. Bütün müsəlmanları təbrik edirəm. Amin. Yaşar müəllim, sizin kimilər çox olsun yazır. Çox sağ olun. Və deyir, sualım hicabla bağlıdır, amma sual yoxdur. 6753. Təkrar yollayın sualınızı, zəhmət olmasa. Sadəcə sualı yollayın, çünki çox yazmışsınız deyənə sualınız gəlməyib. İnşallah biz də sualınızı cavablandıraraq. Salam Yaşar müəllim, necəsiniz? Mən namaz qılmaq istəyirəm, amma sübh tezdən yuxudan dura bilmirəm. Əllərim, ayaqlarım bağlanır. Mən nə edim, necə edim? İnşallah, yəni birinci vaxtında yatın, birinci tövsiyə vaxtında yatmaq lazım. Çünki gözəm bəzən olur ki, çox sual soruşurlar. Gecənin yarısından çoxunu televizor qarşısında keçirən insan əlbəttə ki, namaza dura bilməz. Yəni və yaxud da ki, seriallar. Ramazan ayı gələndə bütün bunları tərk etmək lazımdır. Bu Ramazan ayıdır, bu rəhmət ayıdır. Tez yatmaq lazımdır. Sonra yəni saatı qurmaq lazımdır. Bunlar hamı səbəblərdən birisidir. Və yaxud da ki, tanışlarından, bilişlərindən kimlərəsə deyək ki, ya telefonla zəng etsinlər, dursunlar. Özü İnsan özünü öyrəşdirməlidir. Yəni, özünü vərdiş etdirsə və həqiqətən də Rəbbinə dua elə və vərdiş etdirsə, inan, namaz vaxt çatanda duracaq o. Amma səbəblərə sarılmaq lazım. Yəni, gecə saat 3-də yat, əlbəttə ki, sübh namazında 3-də yatan dura bilməz. Yuxusunu da almalı. Ona görə vaxtı zayi etməmək lazımdır və Ramazan ayında xüsusilə vaxtında yatmaq, ibadətlərə durmaq, dualara durmaq lazımdır. Bu mübarək aydır, rəhmət aydır, bu fürsət aydır, çoxlu duaların qəbul edildiyi aydır. Gəlin bu ayda heç olmasa bu teleseriallardır, nə də onları tərk edək. Və dinləyicimiz yazır ki, salam, hər ikinizdən Allah razı olsun cümləmizdən inşallah. Bu cür gözəl söhbətlərlə bizi məlumatlandırırsınız. İnşallah Allah sizi də sevdiklərinizlə cənnətində birləşdirər. Amin. Amin, nə gözəl duadır. Sizdən Allah razı olsun, bir sualım var deyir. Namazda dırnaq boyası çəkmək olarmı? İkinci gecə yarısı neçə rükətdir, gecə yarısı yəqin namazı və saat neçədə qalxıb qılmaq olar? Gecə yarısı namazı səhər namazına qədər qılınan vaxtı. Yəni, gecə yarısı istədiyin zaman dura bilərsən. Yəni, belə deyək, saat 1-də də dura bilərsən və ya 2-də dura bilərsən və ya deyək ki, 3-də də dura bilərsən. Yəni, namaza, səhər namazına bir yarım saat qalmış da dura bilərsən. Yəni, özün özü və imkanıma görə hansı vaxtlarda dura bilirsənsə, qalx,
İki rükət namaz qıl, Qurandan aç bir surələr oxu və ya əlvi aç dua elə. Çünki duaların ən yaxşı qəbul edildiyi zamandır və xüsusən də gecənin son üçdə bir hissəsi. Yəni, sübh namazına yaxın qalmış vaxtı. Deyək, bir saat vaxtı qalmış və ya iki saat. Çünki hədis şərifdə buyurur ki, uca Allah Tala dünya səmasına enir, amma enməyini bizə bildirmir və deyir ki, uca Rəbbimiz səsləyir o yatanları. Deyir, hanı? Qalxıb dua edən var mı? Dualarını qəbul edim. Bağışlanmaq istəyən var mı? Bağışlayım. Qorumaq istəyən var mı? Qoruyum onu. Sıxıntılardan, şərlərdən. Yəni, uca Allah Tala nida edir insanlara. Amma insanlar, əfsuslar olsun ki, çoxları görürsən, yatır. O rəhmətdən, o bərəkətdən özünü məhrumə. Gəlin, heç olmasa Ramazan ayında özümüzü, yəni cülovlayaq nəfsimizi. Gecənin üçdə bir hissəsində, gecənin son hissəsində, gecənin ortasında nə imkanımız varsa, heç olmasa iki rükət namaz qılmağa qalxaq. Şərt deyil, yəni bütün gecəni oyaq qalmaq, gecənin çoxunu oyaq qalmaq. İmkanına görə elə insan var, işi olur, səhər işə getməlidir. İki rükət namaz qılacaq vaxt ayır. Və ya qalx, dəstəmaz al, əlləri aç, qibləyə dön. Rəbbindən dünya və axirət nemətlərinizdə həmən hədisin sonunda da buyurulur ki, o gecənin üçdə bir səs enməsində bir insan qalxar, dua edərsə və buyurur Rəbbimiz ki, dünya və axirət nemətlərindən nə istəyərsə verirəm ona. Nə istəyərsə dünya və axirət nemətlərindən ona bəxş edərəm, ona verərəm. İnşallah. 93-55 inşallah başqa dərdiniz olmasın bu həyatda deyirəm. Allahın salamı olsun sizə, Ramazanınız mübarək olsun. Mən 6 aydır ki bir xəstəlik keçirdirəm və buna görə namazımı səhlənkarlıqla qılıram, günahdır mı? Səhlənkarlıqla yox, namaz elə bir ibadətdir ki, düşünün, deyək ki, bir insan zəkat verməlidir, malı yoxdursa vermir, xəstəsə oruç tutmur. Namaz elə bir ibadətdir ki, onu tərk edilmir. Yəni, ayaq üstə qıla bilmirsən, oturan yerdə qıla bilərsən, oturan yerdə bacarmırsan, uzanan yerdə qıla bilərsən. Yəni, xəstəlik o namazı səhlənkarlıqla qılmağa səbəb deyil. Əksinə, bir insan xəstələnmişsə, Rəbbimiz ona şəfa versin, namaz da özünü gücləndirməlidir. Çünki namaz insanın bədənini gücləndirər. O alın ki, səcdə edir və Rəbbindən şəfa diləyir. Səcdə edən insan nəinki səhlənkar, xəstə insan nəinki səhlənkar, əksinə namazlarında daha çox belə vaxtı vaxtında qırılmalıdır, o səcdə anında Rəbbindən şəfa diləməlidir, dualar etməlidir. Yəni, çalışın, bundan sonra səhlənkarlıq etməyin, namazları vaxtı vaxtına qılın və Rəbbinizdən şəfa diləyin, uca Allah Tala şəfa versin. Xəstəyəm deyir dinləyicimiz, oruç tuta bilmirəm, amma namaz qılırdım, uzun üzüm deyir, xəstəliyim üçün yara içindədir. Dəstəmaz ala bilmirəm, nə edim deyir. Dəstəmaz ala bilmirsə, təyəmmüm ala bilər. Yəni, dəstəmaz ala bilməyən üçün dinimiz çox asan dindir, rahatlıq dindir, təyəmmüm ala bilər. Təyəmmüm, yəni, əllərin içərisini torpağa vurur və əlini təmizləyir ki, yəni, üzünə batası bir şey olmasın. Üzünə çəkir. Yəni, iki əlinin içində üzünə çəkir və sağ əli ilə sol əlinin üstünə, solla sağın əlinin üstünə çəkir. Kifayətdir bu qədər. Yəni, əgər dinləyicimiz deyirsə ki, yəni, o elə bir yaradır ki, hətta əlini torpağa da vura bilməz, o zaman üzünə vurmasın. Yəni, dəstəmaz alsın. Yəni, əgər dəstəmaz ala bilirsə, yəni, qolunu, əlini yuya bilirsə, o zaman üzünə vurmasın. Çünki bu üzürlü sayılır. Təyəmmüm ola bilirsə, təyəmmüm ola bilsin. Yox, təyəmmüm ola bilmirsə, üzürlü sayılır. Yəni, üzünə su vurmasın, əlini yusun, qolunu yusun, dəstəmaz aldı, həmişə dəstəmaz aldığımız kimi, amma üzünə vurmasın. Yəni, o, belə də olar, çünki bu bir üzür sayılır. Yəni, ona görə də yəni, dinləyicimiz sıxılmasın. Yəni, dinimiz çox rahat dindir, dinimiz çətin din deyil. Peyğəmbərimiz buyur ki, ya, insanlar rahatlaşdırın, çətinləşdirməyin. Dinimiz çox rahat dindir. Axşamınız xeyir, gözəl söhbətləriniz üçün sizə çox təşəkkür edirəm. Çox sağ olun. Doyum olmur deyir. Allah sizdən razı olsun deyir dinləyicimiz. 2893 nömrəli abonent. Bir dinləyicimiz də yazır ki, 9135 nömrəli abonent. 2003-cü ildən bəri oruç tuturam. Atam ağır xəstə idi, onda niyyət etdim. Dedim ki, oruç tutacağım. Allah'a təvəkkül deyir, atam vəfat etdi. Mən deyir, yenə də borcumu yerinə yetirirəm. Oruç tuturam.
11 ilde artık. Allah kabul etsin. Amin. Ne güzel. İhtiyaçla dolanmışam ama çok hoşbaxt olmuşam. Azam verilende deyir, iftarda çok ağlayıram ben. Bu ne kadar doğrudur? Yani birinci olarak onun atası için Allah rahmet eylesin. Allah da bu Ramazan vesilesiyle onun qəbirini nurla doldursun. Günahlarını bağışlamağı onu sevindirsin. Oruç tutursunuz çok güzel. Görün ne kadar orucu sevip artık o oruç lezzetini, o ibadet lezzetini terk etmir. Yani orucuna devamlı olur. Rabbimize şükürler olsun. Yani orucuna devamlıdır. Ama kaldı ki bir insanın ibadet esnasında gözünden yaş gelmesi, yani diye ki secde anında yaş gelmesi, dua ederken yaş gelmesi veya da ki mesela iftar anında yaş gelmesi, Allah'ı hatırlayarken o çok güzel bir elamettir. Peygamber buyurur ki o göz ki Allah korkusundan veya Allah sevgisinden o gözden yaş gelir, o göze azap dokunmaz. Bu uca Allah Teala'nın artık zemanetidir. Yani sanki uca Allah Teala bir cennetini bəxş etmək için bir fırsat verib. Yani uca Allah Teala onun cennetin yolunu gösterip müjdeleyip. Yani bir insanın Allah sevgisinden gözünden yaş dökmesi, Allah korkusundan ağlaması, ibadet esasında çok güzel bir emanetti, elametti. Həqiqətən də insan var ki ibadet edir ama o gözünden yaş gələ bilmir. Ama insan var ki ibadet eləyir, namaz kılır, o Allah sevgisinden yaş gəlir. Bu çok güzel bir şeydi. Yani bu əksinə bir Rəbbimizin ona bəxş etdiyi bir nimətdir. O gözə ateş toxunmaz. Güzel. Yaşar müəllim sizi dostunuz salamlayır. Əhməd bəy Sumqayıtdan. Salam aleykum. Çok sağ olun. Teravih ve vitr de deyir ki Azerbaycan dilinde dua etmek olar mı deyir. Öz dilimizde qunutda. Qunutda yok. Qunutda yok ama öz dilimizde secdelerde dua edə bilərik. Öz dilimizde. Qunutda yani, olmaz yani. Qunutda yok çünkü o namazın içerisinde sayılır. Çünkü qunut duası odur ki namazın içerisinde dua edilir. O namazın biz necə geldiği, öğretildiği kimi, kıldığımız kimi, Peygamberimiz buyurduğu kimi qunut da onun içerisinde. Ama secde anında dua etmiyor. Çünkü bak bu hadiste de fırsat oldu sağ olsun. Əhməd bəy, Əhməd qardaş yani bunu hatırladı. Peygamberimiz buyurur ki Aqrab mə yakunu beynəl abdi və rabbihi və huvə səcid. Bir bəndə ilə Allah arasında ən yaxın an, ən yaxın məsafə, ən gözəl yer səcdə anıdır. Fə əksiru fihə dua. Orada duaları çoxaldın. Səcdədə öz dilimizdə, öz ana dilimizdə istədiyimiz duanı eləyə bilərik. Yəni namazda o səcdəkən edilən dualar var. Yani namazın içərisində, namazın tərkib hissəsidir. O duanı edəndən sonra, o söz deyəndən sonra, yani Subhanarabbil a'la və başqa cür dualar da var. Onu edəndən sonra öz dilimizdə, öz ana dilimizdə istədiyimiz duanı edə bilərik. Bəzən yanlış fikirlər səslənir ki, səcdədə artıq biz səcdə anında dua etmək olmaz. Demək elə çıxır ki, səcdədə dua etmək üçün hər kəs ərəb dilini mi öyrənməlidir? Xeyr, belə bir mükəlləfiyyət, belə bir məcburiyyət yoxdur dinimizdə. Səcdə peyğəmbərimiz buyurur ki, səcdə anı en yakın andı. O en yakın anı biz niye kaçıraq? Çok çekebilir mi o Yaşar Məlim? İstediğiniz kadar özünüz evinizde namaz kıldığınızda istediğin kadar secdede kalıp çoklu dua edebilirsen. Dünya isteyebilirsen, ahiret isteyebilirsen. Namaz arası da yani. Bəli, secde iken yani namaz secdesinden söhbət gedir. Ve düşünün yani bir tecrübe edin dinleyicilerime deyirəm. Secde edin dualar. Həqiqətən görəcəksiniz dualarınca tez qəbul olunur. Çünkü Allah'la insan arasında en yakın an secde anıdır. Fə əksiru fihə dua. Peygamber buyurur ki duaları çoxaldın. Demir bir dua edin, iki dua edin. Dualar çoxaldın. Yani istediğiniz kadar dualar edin. Dualar qəbuldur. Çünkü secde Allah'la insan arasında en yakın an ve Allah'la danışıqdır. Ve o sedalar uca semaya yüksəlir. O səcdə edilən dualar. Səninlə səcdə yerin nur yeridir. O nurla bərabər dualar da yüksəlir uca Allah Taalaya. Görünə gözəldir ki bir bəndə Allah bəndəsi səcdə edir və çoxlu dualar edir. Rəbbimiz bizləri sonumuza qədər, yəni son nəfəsimizə qədər səcdədən ayırmasın. Amin inşallah. Nə edək, suallara mı davam edək yoxsa əzana kimi sualları götürək, sonra vaxtımız olsa söhbətimiz edərik. İnşallah. Oldu. O zaman suallar. Olar ki Ramazan ayında 3 veya 7-ci gün oruç tutum. Yəni
Eğer həddi buluğa çatmış bir kəs 14 yaşı var. 14 yaşı var. Həddi buluğa çatmış sayılırsa bütün günləri tutsun. Yox, həddi buluğa çatmış sayılmırsa istədiyi günləri bəli tuta bilər. Çünki Ramazan orucu həddi buluğa çatanlar üçün vacibdir. Bu nəyə yaxşıdır? Yəni həddi buluğa çatmayanlar üçün də hərdən övladlar, yəni oruç tutsalar yaxşıdır. Ən azından heç olmasa gün yarısı oruç tutsalar yaxşıdır. Bu oruc ləzzətini onlara datsın, bu sevinci yaşasın, bu gözəlliyi yaşasın. Onlar üçün gözəl bir necə deyərlər, tərbiyədir o. Gün yarısı tutmaq, az tutmaq. Yəni bəzən olur məsəl üçün mənim də qızım olur. Qızım məsəl üçün saat 12-yə kimi, saat 1-ə kimi tutur oruc. Yəni bacardığı qədər, yəni belə öyrətmək yaxşıdır. Mənim oğlum Yaşar mənim tutur, amma hər saniyə yer və deyir iftarımı açıram. Çox gözəl. İftarımı açıram. 5 yaşı var, hər halda ona olar hələ ki. Olar, əlbəttə ki, əlbəttə. Salam, Ramazan ayınız mübarək. Allah oruc və dualarımızı qəbul etsin inşallah. Mən sualı necə verim bilmirəm. Hə, bəlğəm udmaq orucu pozarmı? Yox, bəlğəm udmaq orucu pozmaz. Oruclu halda qüsul almaq olar mı? Oruclu halda əlbəttə ki qüsul almaq olar. Oruclu halda nəyin ki qüsul almaq? Deyək ki, kimiz üzərinə cənabət qüsulu düşüb, birdən yatıb və yaxud da ki qüsul alması və yaxud da ki yuyunmaq istəyir. Heç bir burada bir qəbahət yoxdur, yanlışı. Və yaxud da ki sərinləmək istəyir, havalar isti olanda. Oruclu ikən yuyunmaq, çimmək, duş almaq, bunun heç bir oruca təsiri yoxdur. Çünki orucun tərifi mənası odur ki, yeməkdən, içməkdən, şəhvətdən, cins əlaqədən, orucu batil edən şeylərdən imtina etmək. Amma yuyunmaqdır, dəstəmaz alarkən ağız burnunu yumaqdır və yaxud da ki dişi fırçalamaqdır. Bunlar hamısı İslam dininin gözəlliyidir, təmizliyidir. Bunlar orucu batil etməz, oruca heç bir təsiri yoxdur. Yaşar mən, belə bir sual da var. Dürdanə xanım yazır, gözdən əliləm deyir, yazıb oxuya bilmirəm. Şükür namazı qılmaq istəyirəm, maşallah. Bilmirəm necə qılım, kömək edin. Yəni şükür namazı odur ki, bir insanın həyatda bir gözəl bir hadisə baş verib, bir xoşbəxtlik baş verib, Allah təala ruzi bərəkət verib və yaxud da ki Allah təala ona bir hidayət qapısını açıb, bir gözəlliyi sevinir. O anda iki rükət, yəni Allaha şükür olaraq namaz qılmaq olar və yaxud da ki birbaşa şükür səcdəsi eləmək olar. Yəni səcdəyə gedirsən, Rəbbim sənə şükürlər olsun ki sən mənə bu nemətləri yetirdin. Bəli, amma ki bunu bir vərdiş anına salmaq nə mənada ki vaxt təyin eləmək ki mən gündə məsəl üçün 5 dəfə bu namazı qılacağam və yaxud da ki hər namazdan sonra bunu qılacağam. Yox, belə yoxdur. Yəni vaxt təyin eləmək, vaxt təyin olunan namazlar bəllidir, fərz namazları və digər peyğəmbərimizin buyurduğu namazlar. Amma şükür səcdəsi eləyə bilər. Ondan əlavə namazları qılsın, 5 vaxt namazları, yəni 5 namazı vaxtı vaxtında qılsın. Amma şükür səcdəsi istədiyi zaman uca Allah təala eləyə bilər. Anladım. Bir Salih xanım yazdır. Gecə namazı necə qılınır? Açıqlamasıyla xahiş edirlər. Gecə namazı 2 rükətdən ta 10 rükət, yəni 11 rükətə kimi qılmaq olar. Yəni səhər namazını qıldığımız kimi. Hı-hı. Yəni 2 rükət qılınır, namaz bitdi. Yəni namazın salamı verildi, namaz bitdi. 2 rükət qıldın. Hı-hı. Sonra durursan yenidən 2 rükət qılırsan. Səhər namazını qıldı kimi oldu 4 rükət. Sonra yenidən 2 rükət qılırsan. Oldu 6 rükət. Sonra yenidən 2 rükət qılırsan, oldu 8 rükət. Sonra yenidən 2 rükət qılırsan, oldu 10 rükət. Və sonunda da 1 rükət vitr namazı qılırsan. Çünki Allah təala deyir, təkdir, təki sevər, yəni vitrindən bitirirsən. Yəni bu 11 rükət namaz, gecə namazı 11 rükətin 11-i də qılınması vacib deyil. Elə düşünməsinlər, 2 rükət də qıla bilər. Və yaxud da ki öz imkanına görə, yuxudan durmağına görə, vaxtına görə 4 rükət də qıla bilər. Və yaxud da ki dediyim kimi 2-2 ayrı-ayrı 6 rükət də qıla bilər. Və yaxud da ki 8 rükət də qıla bilər. Yəni 2 də qılsa, əgər qərar versə ki mən bugün 2 rükət qılacağım gecə namazı, sonunu 1 rükətlə bitirsin. Oldu 3 rükət. Əgər 4 rükət qılsa, sonunu 1 rükətlə bitirsin. 5 rükət. Və yaxud da ki 6 rükət qılsa 2-2, sonunu 1 rükətlə bitirsin. Oldu 7 rükət. Və yaxud da ki 8 rükət qılsa 2-2-2, 4 dənə qıldı 2-8 rükət, sonunu 1 rükətlə bitirsin. Yəni 9 rükət. Və yaxud da ki 2-2-2 qılır 5 dəfə, sonunu 1 rükətlə bitirir 11 rükət. Yəni burada yenə də genişlik verilib. Yəni bu vacib namaz deyil, amma ən şərəfli, ən dəyərli namazlardan birisi. Çünki buyurur Peyğəmbərimiz, möminin şərəfi gecə namazındadır. Həmçinin bir hədisdə mən qeyd eləyim. Yəni bir ibrət olaraq o namaza sarılmaq üçün Peyğəmbərimiz buyurur ki, hədis-i şərifdə bu deyir sizdən əvvəlki ümmətlərin də dir vərdişi idi.
sevdiği namaz idi. Yani sadece İslam ümmetine değil, başka ümmetlerde de, başka peygamberler de hamısı gece namazını buyurup. O diğer insanı gece namazı günahtan uzaklaştırar, günahları siler, Allah'ın razılığını getirer. Ve en önemlisi ve da'un ve deva'un. Yani ve bütün hastalıklardan şifadır. Düşünün, gece namazı sadece menevi değil, maddi olarak da insanın bedeni için şifadır. İnsan o gece namazıyla ne kadar hastalıklardan, hastalıklar ona gelmemişten uzaklaşabilir. Veyahut da hastalıklar şifa tapabilir. Düşünün, bakın, Peygamberimiz buyurmuştu gece namazı. Geçen defa bir mesela okudum ki, Avrupa'da, Almanya özünde böyle bir araştırma aparıblar ki, insan gerek gecenin bütün hamısını yatmasın. Heç olmasa gecenin bir hissesinde dursun, otursun, su içsin. Çünkü o bedeni güçlendirir. Bunu Peygamberimiz buyurur. İndiki müasir zamanımızda bu artık tapılık insanın bedeninde. Ama bunu evvelceden Peygamberimiz deyip, o deyip günahları uzaklaştırır, uca Allah'ın razılığını getirir ve deyir ki o bedenler için şefadır. Yani düşün, insan ne kadar bununla hastalıklardan uzak olabilir. Yaşar Hanım, çok sual var. Bir anda o kadar sual gelmeye geldi ki ben bile şoka düştüm. İnşallah ezandan sonra sorularımızı bugün çattıracak mı ya? O kadar çok. Çatıran sorularımızı daha birer. Çatmayanlar da toplanır suallarımıza. Kısa kısa Yaşar Hanım, ki hamısına cevap verebilir inşallah. Salam, Ramazanınız mübarek. Sualıma göre özür istirem, Ramazan'da cinsi alakada olmak olar mı? Oruç esnasında olmaz. Yani oruç esnasında, yani seherden ta oruç açana kadar. Ondan başka olar. Oruç esnasında olmaz. Akşam... Çünkü orucu batıl eder. Oruç esnasında olmaz. Akşamınız hayır. Sizi ve Yaşar Mermi salamlarım. Çok sağ olun. Bir neçe gündü bu verilişi dinlerim. Yaşar Mermi danışığı benim ruhumu rahatlandırır. Allah çok sizden razı olsun dedi. Amin. Yaşar Mermi. Salam, size bir sualım var. Namaz kılıram. Yani 3 defa kılıram, yayda 5 defa kılıram, kışta vaktim olmur, yayda vaktim olmur. Ya namazları vakti vaktinde kılın inşallah. Yani namazlar için vakt tapın. Çünkü namaz, secde insanın hem ruhsunu artırar, hem bedenini güçlendirir, hem ona sevinç getirir. Ona göre de namazları vakti vaktinde kılmak lazımdır. Yani yay, kış veya da ki çoxaldım, azaldım veya da ki yayda terk edim. Yok, namazları kılmak lazımdır. Bu bir böyük bir nimetdir. Allah kabul etsin. Amin. Allah Teala bütün tutulan orucları kabul eylesin. Amin inşallah. Peygamberimiz güzel deyirdi ki, hakikaten orucular açıldı. Yani damarlar yaşlandı ve ecirler, savablar sabit oldu. Rabbimiz bütün tuttuğumuz orucularımızı kabul eylesin. Amin inşallah. Hakikaten çok güzel, değerli, hayatımızın en güzel günlerini yaşayırız. Elhamdülillah. Yaşar Mermim, ilk önce Vüsal Bey yazır. Kızım der, Nermin'le bir yerde sizi ele zövgüyle dinleyerek ki der. Kızım Nermin, Yaşar Mermim der, sizin ellerinizden öper. Kızım için dua istirem der Vüsal. Allah Teala korusun. Amin. Allah Teala nece diyorlar, atanasının, validenlerin gözünün nuru eylesin, salih evlatlarda eylesin. Amin inşallah. Bir dinleyicimiz yazır ki, akşamınız hayır, ben artık 4 ilde oruç tuturam. Ay maşallah. Ve her il orucun gelmesini hasretle gözlerim. Ne güzel. Ama namaz kıla bilmirəm. Buna bakmayarak Allah'ıma şükür dilimden eksik olmur. Size kulağı astıkta adam istiyor oruçluk bitmesin. Güzel söhbətiniz için çok sağ olun Yaşar Məlim. Çok sağ olun sizden. Allah herkesin orucunu kabul etsin yazır dinleyicimiz. Amin. Suallar devam ediyor. Bu çok SMS var. Çattırmayabilir. Çattırmayanları sabah cevap vereceğim. Sabah ama hamısına cevap vereceğim inşallah. Hakim Bey, başlar başlamaz. Hakim Bey sualları saklayır Hamza. İnşallah. Bir dinleyicimiz yazır ki, Allah sizlerden razı olsun. Sizin sesinizi dinleyende, sohbetinizi dinleyende doğrudan insan rahatlık tapır. Minnettarım size. Çok sağ olun. Biz de teşekkür ederim. Selamun aleyküm. Allah bizi ibadetleri kabul edenlerden etsin. Amin, inşallah. Amin. Sualım, ben namaz kılırdım. 6 il yarım sonra korkmaya başladım. Ölü gördüm. Ölü gördükten sonra indi de namaz kılanda korkuram diye kılabilmirəm. Ne etmeliyim? Allah rızası için bana kömək edin. Namaza qayıdım. Allah hatırlayın. Namazı korkuram, ölü gördüm. Siz bunlar hamısı şeytanın vəsvəsəsidir. Uzaq durmağa lazım. Yani ölü görməklə namazı tərk etmək heç bir arasında əlaqə yox. Əksinə, namaz kılarken insan Allah'ın koruması altında olur. Namaz kılarken ona heç nə yaxınlaşa bilməz. Namaz kılarken
heç kimsə ona zərər verə bilməz. Ona görə də namazlara başlasın, o qorxunu atsın, o qorxu vəsvəsədir. Çünki o səcdənin ləzzətini dadıb yəni, amma görürsən, bir qorxu ilə, bir heç nə ilə səbəbsiz görə şeytan vəsvəsədir, uzaqlaşıb Allaha təvəkkül elə. Sən bil ki, sənin əzəmətli Rəbbin var, sənin qahhar Rəbbin var, bütün kainatın səbəbi olan Rəbbin var, bütün kainatın hər şeyin sahibidir o, sən ona dua elə. Və o qorxu səndən gedər və namaza başla. Necə ki, əvvəl qılırdın, namaza başla, bismillah denə, namaza başla, inşallah o qorxu da gedər, heç bir şey də qalmaz. Salam sizə, Allah qorusun, gözəl məsləhətlər verirsiniz. Mənim qızım namaz qılmaq istəyir, yaşı azdır, 8 yaşı var, ona olarmı? Nə gözəl, Peyğəmbərimiz buyurur ki, hədis şərifində 7 yaşına gələndə evladınız onlara namazı öyrədin, alışdırın. Nə gözəl, o gözəl bir tərbiyyədir, namaz qılmaq istəyir, özü istəyir, qəlbində belə bir istək var, nə gözəl bir şey ki, namazı qılsın əlbəttə ki, öyrətsin valideyn. Oruç tutmağa bugündən başlamaq olarmı? Əlbəttə olar, əlbəttə olar, Rəbbimizin rəhmət, məğfirət qapları həmişə açıqdır. Rəbbimizin kim onun yoluna gələrsə, hər zaman açıqdır, nə istər olsun, gec deyil, axşamdan niyyət eləyin, sabahdan oruca başlayın. Adım Aygündür, Yaşar müəllimə öz təşəkkürümü bildirmək istəyirəm. Gözəl kəlamlar söylüyür, heç ayrılmaq olmur, buna görə minnətdaram. Tək varlığım deyir, anam Məlahət xanımdır, oruç tutur. Üç ildə ayaqları ağrıyır, Allahdan arzu edirəm onun sağalmasını. Tək həyatda, o mənim Allahdan sonra ən böyük varlığımdır. Dua Allah şəfa inşallah. Versin, Allah şəfa versin. İnşallah. Valideynin xidmətində durmaq, valideyni sevmək, biz buna toxunacaq həqiqətən də. Bir insanın valideyni həyatdadırsa, onun üçün verilmiş ən böyük neymətlərdən birisidir, cənnətin qapısıdır. Valideynlər mövzusunda inşallah toxunacaq, valideynlərin xidmətində durmaq, onları sevmək. Elə bəlkə sabahki verilişimizi biz buna toxunduq. Dinləyicilərimiz yazır ki, ata-anamıza qarşı daha da sevgimizin artırmasını istəyirik bu Ramazan ayında. Bizlərə tövsiyə edin, inşallah Peyğəmbərimizin o gözəl kəramları ilə valideynlərə xidmət, onun üçün dua eləmək. Siz özünüz də dua eləyin, bizlər də dua eləyirik bu efir vasitəsilə. Allah təala şəfa versin. Mən namaz qılmaq istəyirəm, bunun üçün mütləq hicaba girmək vacibdir mi, lazımdır? Siz namazı qılın, inşallah, yəni namazı qılın. Namaz elə birdir ki, yəni hicabın öz yeri var, namazın öz yeri var, siz namaza başlayın. Amma sizə şübhələr gəlməsin ki, mən hicaba girmirəmsə, artıq mənim namazım qəbul deyil, mən namazı tərk edim. Bəzən də olur ki, bəziləri yanlış belə bir fətva mı deyək, söz mü deyək ki, deyidilər ki, hə, sən hicaba keçməmsən, sənin namazın batildir, qəbul deyil. Bunlar hamısı yanlışdır. Allahla o bəndə arasında heç kimsə girə bilməz. Namazlar qəbuldur, yetər ki, insan namaz qılsın, dualar eləsin. Salam, mən namaz qılmaq istəyirəm. Ay, yox, bunu oxudum. Salam, mən bilmək istəyirəm ki, azan oxunduqdan sonra orucumu açmalıyam, yoxsa namazımı qılmalıyam? Yox, azan oxunan, yəni Allahu Əkbər səzasını ilk eşidən kimi artıq orucunuzu açırsınız. Ondan sonra namaz qılınırsınız. Amma bəzən olur ki, belə bir yanlış düşüncələrmi deyək, yəni insanlar arasında yayılıb yəni. Görürsən ki, azan oxunur, azanın sonuna qədər gözləyir ki, azan bitəndən sonra orucunu açsın. Bu yanlışdır. Azan səsi, Allahu Əkbər səzasını eşitdin, orucu açırsan. Ondan sonra bəzən olur ki, gözləyirlər ki, namaz qılır, üstündən vaxt keçir, oruc açıram, bu da yanlışdır, əzanda açırsan. Çünki bəzən də olur ki, bəzilər düşünürlər ki, orucu nə qədər gec açsam, o qədər savabı yaxşı olar və yaxud da ki, orucum daha kamil olar, bu da yanlışdır. Peyğəmbərimiz buyurur ki, Allah üçün ən sevimli bəndə orucunu, iftarını vaxtında edəndir. Onu görə də uzatmaq lazım deyil, vaxtında açmaq lazım. İlk əzan səsini eşitdiniz, orucu açın. Salam, bir sual daha, ondan sonra keçək duaya yaşarmam, çünki çox sual var. Suallarımızı Hakim bəy saxlayar orada. Saxlasın, sabahları inşallah oxunmayan sualların hamısını oxuyacaq. Dinləyicilərimiz narahat olmasın. Yəni bizim verilişimizə cavablandırmayan sual qalmayacaq və gec də olsa, yəni düşünməsin ki, biz bugün onun sualına cavab vermədik, artıq o SMS göndərdi, əziyyət çəkdi, qırılmasın mütləq. Yəni verilişimizin vaxtına görə biz onun suallarına cavab verəcəyik. Bir son sual, hər azan oxunanda içimdə qorxu olur, ağlamaqdan dayana bilmirəm, axı səbəbi nə ola bilər? Səbəbi gözəl bir şeydir, Allahın o gözəl, Allahın səsini ucaldır, uca Allah. Yəni, Allah Əkbər, Allah böyükdür deyir. O səs, yəni, Allahın əzəməti,
böyüklüğü onun kalbine, yani necə deyim, onun kalbine girip o Allah'ın əzəmətini onun adını eşidəndə hiss edirsə və gözündən yaş gəlirsə, bu həqiqətən yaxşı əməldir. Mən verişdə əvvəl də qeyd etdim, o Allah üçün, Allah qorxusundan, Allah sevgisindən o, o gözdən yaşarsa, axarsa, o gözə cəhənnəm ateşi toxunmaz. Yəni bu bir, bu da Rəbbimizdən insanlar üçün bir vəddir. Cənnəti qazanmaq üçün. Dualar eləyək, amin deyək. Çünki Rəbbimiz bizlərə həqiqətən dua qapısını açıb, insan bunu hiss edir. Yəni dua qapısı odur ki, yəni biz hər verişimizdə dualar edirik, aminlər deyirik. Rəbbimiz dualarımızı qəbul eləsin. Ey göylərin və yerin nuru, ey göylərin və yerin Rəbbi, ey ilahımız, dualarımızla qapına gəldi, dinləyicilərimizlə bərabər bizi geri qaytarma. Sən bizi qəbul etməsən, bizə acımasan, kim bizi qəbul edər ki? Ya Rəhim, Ya Rəhmən, Ya Mənnən, Ya Azim, sənin gözəl adlarınla bu gözəl gecədə dinləyicilərimizə bərabər dualar edirik. Tövbələrimizi qəbul elə, günahlarımızı sil, bizi bağışla, rəhmət qapılarını üzümüzə açıq elə. Amin. Ya Zəlcəlal vəl İkram, ey Cəlal, əzəmət və kəramət sahibi, Ya Hayyu, Ya Qayyum, Ya Rəhmən, bizim yaradılışımızı gözəl eylədin, əxlaqımızı da gözəl eylə. Bizi əxlaqsızlıqdan, pis istək və ehtiraslardan, ədəbsiz əməllərdən və pis xəstəliklərdən qoru. Ya Rəhmən, bizi ruzilərdinlə qənaətləndir və onu bərəkətlə eylə. Hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisini bizlərə nəsib eylə. Ya Rəhmən, səndən tərəddüdsüz iman, tükənməz nemət və əbədi cənnətin ən yüksək qatında Məhəmməd s.ə.v.lə bir yerdə olmaq istəyirik. Ya Rəhmən, Ya Hafiz, bizi nəfsimizin şərrindən qoru, ən doğru işlərə bizi qətiyyətli eylə. Ya Rəhmən, Ya Rəhim, səndən itayət və ibadət altında keçilən həyat tərzi, düzgün ölüm və rüsvay elçi və biyabırçı olmayan qayıdış yeri istəyirik. Bizdə imana qarşı məhəbbət oyat və qəlblərimizi onunla zinətləndir. Bizdə küfrə, asiliyə qarşı nifrət oyat. Ya Rəhmən, müsəlman kimi ölməyi, müsəlman kimi dirilməyi bizlərə nəsib eylə. Bizi bağışla, bizə rəhm eylə, bizə ruzu və can sağlığı bəxş eylə, bizi məhrum olanlardan eyləmə, bizi razı sal, bizdən razı qal. Ya Rəhmən, Ya Rəhim, gizində və aşkarda, həmçinin bilərəkdən, bilməyərəkdən etdiyimiz bütün günahlarımızı bizə bağışla. Ya Rəhmən, bizi borc dərdindən qutar, həsəd edənlərin şərindən sənə sığınacaq. Ya Rəhmən, bizi bağışla, bizi doğru yola yönət, bizə ruzu və can sağlığı bəxş elə. Ey gözəl adların sahibi, sənə şükürlər olsun, sənə şükürlər olsun ona görə ki, dinləyicilərimizə bərabər əllərimizi açıb sənə dualar edirik. Sənə şükürlər olsun, sən bizə çox nemətlər vermisən, bizə sağlamlıq, can sağlığı bəxş etmisən, nemətləri bol vermisən. Ya Mucib, Ya Muğiz, Ya Qarib, sən qəlblərimizə nur ver, sən sıxıntılarımızı rüzgarlar kimi sovurub apar. Bizim çaylar, axan çaylar qədər günahlarımız olsa da, sənin də dənizlər qədər məğfirətin var. İlahım, İlahımız, ailəmizə səadət ver, ömrümüzə bərəkət ver, sənin razılığına uyğun yaşamağı bizlərə nəsib eylə. İlahımız, bu dünyaya necə məsum, günahsız gəldiysək, bizlərə yenə hüzurunda günahsız qayıtmağı nəsib eylə. Ey Rəbbimiz, etdiyimiz bütün dualarımızı qəbul eylə, xəstələrimizə şəfa ver, dərdlərə çarə ver. Sənin rəzzaq adınla sənə dualar edirik, ruzumuzu artır, bizi kimsəyə möhtac eyləmə. Bizlər həmişə sənə dua edirik, sənin razını qazanmaq istəyirik. Ey Rəbbimiz, bizim və övladlarımızın qəlblərinə İslam nurunu, Quran hidayətini bəxş eylə. Nəslimizdən olanları Qurana bağlı, namaza bağlı, səcdəyə bağlı insanlardan eylə. Ey bizim halımızı görən, bizə acıyan ilahımız, sənin vədin haqdır, sənə qovuşma haqdır, cənnətin haqdır, cəhənnəmin haqdır. Biz sənə iman gətirdik, sənə boyun əydik, sənin üçün oruclar tutduq, sənə təvəkkül etdik, günahlarımızla sənə qayıtdıq, bizləri bağışla, rəhmət qapılarını üzümüzü açıq eylə. Yaşadığımız müddətdə bizə can sağlığı, xoşbəxt həyat, qəlb rahatlığı nəsib eylə. İlahımız,
sevgili Peygamberimizin mübarək əllərindən Kövsər hovuzunun suyundan içməli bizlərə nəsib eylə. Amin. İlahımız, ya Rəhman, ya Qarib, ya Mücib, sən bizim ölkəmizi fitnə fəsadlardan qoru. Ölkəmizə bəxş etdiyin əminəmanlı, sabitli, müstəqilliyimiz daim olsun, əbəd olsun. Amin. Ey Rəbbimiz, sən bizim dövlətçiliyimizi qoru. Düşmənlərimizin məkir və hilələrindən ölkəmizi, xalqımızı qoru. Üç rəngli bayrağımız həmişə ucalarda olsun, yüksəklərdə dalğalansın. Amin, amin, amin.